Qırğızıstan və Tacikistan sərhədində vəziyyət yenidən gərginləşib. Qırğızıstanın Dövlət Sərhəd Xidmətinin məlumatına görə, Tacikistan hərbiçiləri əvvəlcədən əldə olunan razılaşmanı pozaraq, iyunun 4-də səhər saatlarında Qırğızıstan sərhədinin 1 kilometr dərinliyinə daxil olub. Rəsmi Bişkek düşənbəni Dövlət Sərhədinin delimitasiya və demarkasiyası məsələləri üzrə razılaşmanı pozmaqda ittiham edir. Qırğızıstanın Tacikistanla sərhəddə yerləşən sərhəd xidmətinin bölmələri gücləndirilmiş xidmət rejiminə keçib. Xatırladaq ki, aprel və may ayları İki dövlətin hərbi heyətləri arasında sərhəddə silahlı qarşıdurmalar yaşanıb və hər iki tərəfdən onlarla insan ölüb.